Bugün Azərbaycanda son zəngdir. Məktəblərin əksəriyyətində bugün böyük təntənə ilə qeyd olunur. Belə məktəblərdən biri də 62 sayılı məktəb liseydi. Son zəng tədbirində Nizami rayon icra hakimiyyətinin, Yeni Azərbaycan Partiyası Nizami rayon təşkilatının nümayəndələri, şəhid ailələri, qazilər, məktəb kollektivi, valideynlər iştirak ediblər. Tədbirdə öncə Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra şagirdlər məktəbin həyətindəki şəhidlərin büstünə gül dəstələri düzüblər. Tədbirdə 62 nömrəli məktəb liseyin direktoru Mətanət Cahbarlı öncə qonaqları salamlayıb. Bugünün 11-ci sinif şagirdlərinin həyatında qürur verici günlərdən biri olduğunu deyərək, sevinç və həyəcan içində olan məzunlara gələcək həyatlarında uğurlar diləyib. Siz xoşbəxt gənclərsiniz, ona görə xoşbəxtsiniz ki, şanlı Azərbaycan tarixinin qələbəsinin şahidi oldunuz və artıq yeni həyata bu cür qədəm qoyacaqsınız. Sizlər bizim gələcəyimizin işıqlı qarantısınız, təminatısınız, deyə direktor qeyd edib. Digər çıxış edən müəllimlər, qonaqlar da öz növbəsində şagirdləri son zəng münasibəti ilə təbrik edib, onlara müstəqil Azərbaycanın layiqli vətəndaşları olmağı, bilik və zəhmətləri sayəsində nailiyyətlərini daha da artırmağı arzulayıblar. Daha sonra məzunlar 11 il təhsil aldıqları doğma məktəblərini unutmayacaqlarını, məktəbdə yüksək səviyyədəki təhsilin təşkilinə görə məktəb rəhbərliyinə və onlara dərs deyən müəllimlərə borclu olduqlarını bildiriblər. Ardınca məktəbin xanım şagirdləri Şuşanın dağları ifasının sədaları altında öz rəqslərini təqdim edib, mahnılar səsləndirib. Sinifləri isə rəngarəng rəqsləri ilə göz oxşuyublar. Tədbir şagirdlərin əyləncəli rəqs, şeir, kompozisiyaları ilə davam edib. Məktəbin direktoru Mətanət Cabbarlı şagirdlərə hədiyyə olaraq gənclik nəğməsini ifa edib. Düşündük 10-cu sinif şagirdlərlə ki, uşaqlara həzin, kövrək bir musiqi ərməğan eləyək və Flora Kərimovanın mahnısı sözləri bizə çox uyğun gəldi bugünkü günümüzə. Ona görə də bu mahnını hazırladıq və bu anda bildilər şagirdlərimiz bunu da. Sürpriz elədik. Bəli, sürpriz. Xeyir, bir növ xeyir dua, ikinci dəfə xeyir duamızı verdik. Oğlumun son zəngidir, 11-i bitirir. Təbrik edirəm bütün 11-ləri. Uşaqlarımıza da uğurlar arzu edirəm. O gün olsun, tələbəliyin sevincini yaşasınlar. Bacımın son zəngidir, ona gəlmişəm. Ona həyatda uğurlar arzu edirəm. İstədiyi arzular həyata keçsin. Sevinci, yəni son zəngimizdir bugün. Yəni, hamı uğurlar arzu edirəm bütün 11-ci siniflərə, məzunlara. Bazılamı sevincliyi, biraz həyəcanımız da var üstümüzdə. Ümidvar yaxşı olar. İnşallah. Bugün bizim üçün həqiqətən çox həyəcan verici gündür. Həm də müəllimlərimizdən ayrıldığımız üçün həqiqətən təsirlidir bir növdə. Son zəng münasibəti ilə bütün ölkəmizin məzunlarını təbrik edirəm. 62 nömrəli məktəbimin, sevimli siniflərimizin, sevimli 11-lərimizin son zəngini təbrik edirəm. Yolları açıq olsun. Xoşbəxt gənclik yolları arzulayıram. Onların son zəngi çaldı. Biz də Missiya TV olaraq məzun olan bütün şagirdləri təbrik edir. Onlara gələcək həyatında uğurlar arzu edirik. Qoy bu zəng onların yeni uğurlarının başlanğıcı olsun. Yola Səməndər, Təbriz Quliyev, Heydər Həsənli, Missiya TV.